özünə bax, öz ölçünü müəyyən elə və ölçüyə uyğun həyatda özünə hədəf müəyyən elə. Hədəfin ruhunun ölçülərinə uyğun olsun. Elə bir hədəf olsun ki, bütün fəaliyyətini o hədəfə yönəldə biləsən. Xırdadan böyük-böyüyə qədər gündəlik bütün işlərin bir hədəfə yönəlməyibsə, sən hədəf tapmamısan həyatda. Əla hədəf sizci həyatınıza hərarət gətirsin, istiliq gətirsin, həyatınızın hər saniyəsinə məna gətirsin, hər saniyəsini mənalı eləsin, ləzzətə çevirsin. Hədəf seçəndə belə hədəfsiz, belə məqsədsiz. Hansı məqsəd bu işləri səndə edə bilmirsə, bu istiliyi həyatına gətirə bilmirsə, bütün həyatının fəaliyyətini qarcına səliyib bir istiqamətə yönəldə bilmirsə, o hədəfi at qırağa, deyiləm bu mənə yaraşan ədət deyil. Bu mənə uyğun hədəf deyil. Özvə yaraşdırmaq Cəmilul məqsəd yadullə alə təharətül mülid. Sözə bax. Bu da hədisdir. Səhv eləmirəmsə, Həlayəllə salamın sözüdür. Buyurur ki, hədəfin gözəlliyi insanın zati paçlığının göstəricisidir. İnsanın mənəviyyətinin göstəricisidir. Bu çox maraqlıdır. Hədəfin mənəviyyatla əlaqəsi. İstəyirsən biləsən adam nə qədər mənəviyyatlıdır? Bax nə üçün yaşayır. Hədəfi onun daxili mənəviyyatının və tərsə əqlinin yox, həm də mənəviyyatının gücüdür. Cüz hansı məqsəd üçün yaşayır? Ondan bil ki, bu nə cür mənəviyyatın sahibidir. Hansı əxlaqın, hansı mənəviyyatın sahibidir? Son hədəf haqqında düşünün. Düşünün, düşünün, düşünün dinin göstərişidir. Mən kə surət fikrətuhu hasunət aqibətuh. Kimin düşüncəsi çox olarsa, axırda xeyirli olar. Aqibət yəni son hədəfə gedər çatar. Mən fəkkərə əbsarəl əvaqib. Kim çox düşünərsə, axır məqsədi görər. Axır son hədəfi görər. Səhər evdən çıxırsan, bir şükürməyə səhər tezdən özvə edən ki, mən, mən gedirəm falan yeri. Niyə? Niyə gedirəm bu işi görməyə? Axırına bax. Əgər bu evdən çıxmağın sənin yaradılış hədəfi və uyğun deyilsə, bihuda enerji sərf elirsən. Heyfdir sənin hər dəyiqün, hər saniyən ki, o işə sərf elədir. Heç nə, puç oldu yandırdın. O vaxtı hədər elədin. Mən gedirəm universitetə. Niyə dərs oxuyuram? Niyə dərs oxumaq istəyirsən? niyə də oxumaq istəyirsən? Üsü diplom alımda, dərs oxuram diplom alım. Yəni diplom alım məqsəd nə? Diplomdur məqsəd? Məqsəd son məqsəd diplom almaqdır? Yox he, diplom alım məsələn mənə desinlər ki, desinlər ki, hə, nə olsun? Dedilər ki, maşallah nə savatlı oğlandı. Həyatda son məqsədin budur? desinlər ki, bu Savat oğlu landı. Budu yaşayışımın məqsədi budur. Sən bu qədər zəhmət çəkirsən, 5 il, 7 il oxuyursan, kis axırda sənə desinlər ki, bu Savat oğlu landı. Yox, o da Yoxudur, həm də xidmət eləyim. Niyə xidmət eləyəsən? Niyə? Xidmət eləyim ki, özüm özümü məqan edim, vicdanım sakit olsun, özüm özümdən razı olum. Özün özündən razı oldun, sonra düşün də, deyanma, get, get sona qədər dinəmə hədəf. Getdə bir yerdə ilişib qalma. Ən son nöqtə yaşayışında budur ki, axırda özün özündən razı olasan ki, hə, mən yaxşı şükür Allah'a ki, nəsə əldə elədim həyatda. Dinən yub bu məni qan edəmir. Yox, onda başqası məndən razı olsun. Aha yavaş-yavaş yaxınlaşırsan. Başqası kim? Milyonlarla, milyardlarla insan sənə əl çalsın. Axırda inan ki, yorulacaqsan bizə hənan olsun. Əvvəl-əvvəl cazibə eləyəcək səni, sonra yorulacaqsan. Dicesən, yo bu da mənim ölçüm deyil. Bütün planetdə yaşayan insanlar məni alqışdasa bir gün yorulacam. Bir gün yorulacam. Hədəf ki adamı yourdu, o nə hədəfdir. Hədəf ki günü-gündən cazibəsi, hərarəti artmadı, o nə hədəfdir? Mən elə bir şəxsin razılığını istəyirəm ki Onun razılığı mənim həyatıma məna versin, hər anına hərarət gətirsin. Ha, Allah ölənlərə rəhmət eləsin. Yavaş-yavaş yaxınlaşdım məqsədə. Heç vaxt sönməsin. Onun o razı olduqca onun razılığını həyatımda onun istiliyini hiss eləyim, cazibəsini hiss eləyim. Məni daha da yuxarı aparsın, sövq etdirsin fəaliyyət göstərməyə. Bu oldu hədəf. Buddinin də müəyyən elədiyi hədəfdir. İmkan verməyin ki, hədəfi sizə möcüzədə desinlər. Düşünün, tapın, möcüzədə gəlin dün ay sağol, təsdiqin tapdım. Bu başqa şeydir. Biri var adama desinlər bilsin, bir var adam düşünsün, tapsın. Bu fərqli şeylərdir. Düşünün, tapın sonra deyəndə düşündüyünüz nəticənin təsdiqini o deyilən sözlərdə tapasız. Bu başqa bir ləzzətdir, başqa bir şeydir. Mən işə gedirəm. Niyə gedirsən ay balaşə? Dirilməsə hələ bir yaxşı adamdan misal çəkimə, yaxşısından. Məsələn mən pullu olum, pul pul xərcləyim, Allah yolunda Allah məndən razı olsun. Mən də sənə bir söz deyirəm. Deyirəm bəlkə məsələn Allahın razılığı başqa şeydədir sənin üçün. Sən başqa iş görüb elə bilərsən ki, Allah səndən razı olsun. Yo yo yo, mən pulla ancaq. Allah mənnəb razı olsun bu. Yo dinən ki mən pula bağlanmışam. Pul qazanmaq üçün Allahın üstünə yığma bu şeyi. Allahın üstünə yığma. Yox, doğrudan da qazanıb Allah yolunda xərcliyəcəksənsə başqa. Amma diqqətli ol ki, nəfsün qarışıb məqsədi cilzdaşdırmasın. Məqsədi məqsədin aliliyi sənin şəxsiyyət göstəricisində. Hazrat İbrahimin qəribə dastanı var, bəziləri çaşdırır. Deyirlər ki, peyğəmbər də nəuzubillah müşrik olar. Belə bilirlər ki, Hazrat İbrahim o Quranda var ya deyir, "Haza Rabb-i." Baxır aya, deyir, "Bu mənim Rəbbimdir." Sonra deyir, "Yox." Baxır günəşə, deyir, "Haza Rabb-i." Sonra deyir, "Yox." Yox niyə yox? Bax bu cümlədə cəmlənib. "Innī lā uhibbul āfilīn." Mən qürub edənləri sevmirəm. Bir şey ki, qürub edəcək, sönəcək, O məansız məqsəd ola bilməz. Bu sözdən diqqəti yayındırıblar, yapışıblar ki, necə o ayə günəşə ibadət eləmir, məntiqi çatdırır. Məntiqi çatdırır ki, hansı hədəf üçün yaşa? İnni la uhibbul afilin. Qurub eləyən bir şey ki, sona çatacaq, sönüb gedəcək, bundan mənə hədəf olmaz. Bundan mənə məqsəd olmaz. Bir dənə hədəfi üçün həyatda əziz qardaşlarıma tövsiyam budur ki, ömrünüzü o hədəf üçün sərf eləyəndə axırda deməyəsiniz haیف bu ömürdən. Belə bir hədəf seç. Ömrünüzü ona sərf eləyəndə ziyan eləməyəsiniz. Dəyər o hədəf üçün Allah verdiyi. Allah hamımıza uzun ömür versin. 70 il, 80 il o hədəf üçün yaşamağına dəyər. Axırda da deyəsən yaşadım və çatdım. Belə bir hədəf seçsən həyatda özünə Və bu hədəfi din də bizə müəyyən eləyir. Din deyir ki, sənin ruhunun ölçüsünə uyğun bir hədəf var. O da Allahın müqəddəs olan zatıdır. Sən onunsun yaranmısan, o sənin üçündür. Heç cis ona sənin qədər yaxınlaşa bilməz. Sənin üçün elə bir məqam var ki, səni Allah ağuşuna alır məcazi mənada desək. Sənin ruhun vəhdət halına gəlir Allahla. Və bu hədəf məcburi hədəfdir. Sən seçdin, seçmədin Ya eyha al-insan, demir ya eyhuha allazina amanu. Ey insanlar, ey insan, innake kadihun ila rabbike kadham famulaqi. Hamınız mömin, kafir kim olsan ol, Allah'a doğru yol gedirsiz, çeşmə keçdi və axırda onunla görüşəcəksiniz. Bu görüş onsuz da baş tutacaq. Bu məcburi bir hədəfdir. Hünər bundadır ki, bu icbari hədəfi könüllü şəkildə özün seçəsən. Desən onsuz da ona tərəf gedirəm, amma mən könüllü seçirəm o hədəfi tönürlü şəkildə o hədəfə doğru hərəkət elirəm. Seçdisə bu hədəfi ondan sonra həyatın mənası tamamilə dəyişir. Həyat olur başdan-başa gözəllik. Adamın həyatda bir dənə hədəfi olmalıdır, 100 dənə yox həm Allahda lazımdır, həm dünyada lazımdır, həm oxumaqda lazımdır, həm həm xarab elədilər şey. Bəs necə oxumaq, qazanmaq lazımdır? Xeyr, hamısı lazımdır. Bir hədəf üçün, Allah üçün. O hədəf sənin bütün fəaliyyəti birləşdirməlidir. Həm din, həm dünya yox. Dünya da dinin, yəni Allah'a yaxınlaşmanın vasitəsinə çevrilsin. Sənin bir işin Bir dənə işin bu hədəfdən kənardırsa, o səninlə böyük itkindir həyatda. O itki heç nə ilə bərpa edə bilməzsənsə. Elə bir hədəfsiz ki, təhsili də əhatə eləsin, ruzi qazanmağı da əhatə eləsin, yatmağı da, ailə daxili münasibətləri də, hər şey əhatə eləsin, hər şeyi, hər şeyi. İnsanın ruhuna baxın, insan ruhu vallahi belədir ki, bir hədəf üçün yaranıb. Stakanı misal çəkdimi? Bunun quruluşu bilinir ki, bu nə üçün yaranıb? Keçen defa dedim. İnsan ruhunun da bir kuruluşu var. Analiz eləyəndə görürsən ki, bu yüz hedefe bölünəndə pərakəndi olur ve ondan sonra gəlir direk stres içinde Yani. <laughs> Əgər sən bir sənə 100 dənə hədəfə bölmüsən, hər şeyə biraz enerjindən sərf edirsən, bu ruhla da uyğun gəlmir. Bu ruh istəyir ki, onu bir hədəfə yönləndirəsən. Pərakəndəlikdən sən narahat olursan, təmərküzləşməni itirirsən və o qəmli hallar sənə üst tutur, stressə düşürsən, darıxırsan, həyat sən üçün mənasız itirir, çünki ruhunun quruluşuna uyğun yaşamırsan. Allah bu hədəfi Quranda elan edib, innalillahi Beynə iləhirəcün. Həm başlanğıc Allahdır, həm son Allahdır. Allah danıq və ona sarı dairəvi hərəkətdir. Ona sarı qayıtmalıdır.